Azərbaycan Respublikasının prezidenti İlham Əliyev oktyobrun 15-də Müstəqil Dövlətlər Birliyinin Dövlət Başçıları Şurasının video-konfrans formatında keçirilən iclasında iştirak edib. Belarus prezidenti Aleksandr Lukaşenko iclasın gündəliyi barədə məlumat verdi. Ölkəsinin MDB-yə sədrliyi dövründə həyata keçirilən tədbirlərdən danışdı və üzv ölkələrə Belarusa təşkilata rəhbərliyi dövründə göstərdikləri dəstəyə görə minnətdarlıq etdi. Belarus prezidenti bildirdi ki, Müstəqil Dövlətlər Birliyinin Dövlət Başçıları Şurasının video konfrans formatında keçirilən bu iclası MDB-nin yaradılmasının 30 illiyi ərəfəsində təşkil edildiyi üçün əlamətdardır. Ənənəyə uyğun olaraq müzakirələrimizin əvvəlində sözü Azərbaycan Respublikasının prezidenti İlham Heydər oğlu Əliyevə vermək istərdim. İlham Heydər oğlu, xahiş edirəm çıxış edəsiniz. Спасибо, уважаемый Александр Григорьевич, э Xətelbə verusit vam blagodarnost za organizatsiyu nashego segodnyashnego sammeta. Sağ olun, hörmətli Aleksandrqriqoreviç. Onlayn rejimdə bugünkü sammitimizin təşkilinə görə sizə təşəkkürümü bildirmək istəyirəm. COVID ilə bağlı çətinlikləri hamımız başa düşürük. Ona görə bu cür inisiyativ forması bir növ ənənəyə çevrilir, lakin ümid edirəm ki, yaxın vaxtlarda ölkələrimizdə COVID ilə bağlı vəziyyət daha sabit olanda öz həmkarlarımı görəcəm. Xətelbı proinformirovat vas o situatsiy v nashem regione, svyaz s tem chto proshol uzhe god. Hörmətli Aleksandrqriqoreviç, hörmətli dövlət başçıları, həmkarlar. Müharibənin başa çatmasından, vətən müharibəsində Azərbaycanın qələbəsindən 1 il keçməsi ilə əlaqədar bizim regionda yaranmış vəziyyət barədə sizi məlumatlandırmaq istərdim. Bu bir il arzında nələrin baş verməsi, qarşımızda duran çağırışlar və regional inkişafın perspektivləri barədə informasiyanı sizə təqdim etmək istərdim. Bütövlükdə post-münazişə dövrü sakit keçir. Ona görə post-münazişə dövrü deyirəm ki, Dağlıq Qarabağ münaqişəsi keçmişdə qalıb. Azərbaycan öz ərazi bütövlüyünü bərpa edib BMT təhlükəsizlik şurasının işğalçı qüvvələrin Azərbaycan ərazisindən dərhal, qeydsiz, şərtsiz və tamamilə çıxarılmasını tələb edən qətnamələrini yerinə yetirib və Azərbaycan Ermənistanla münaqişəni hərbi-siyasi yolla həll edib. Prezidentov Rusiya, Azərbaycan və Baş nazir Ermənistan, polojşye konec Ermən-Azərbaycan konflikti. 2020-ci ilin noyabrın 9-dən 10-na keçən gecə Rusiya, Azərbaycan prezidentlərinin və Ermənistanın baş nazirinin üçtərəfli bəyanatı imzalandı. Bu bəyanat Ermənistan-Azərbaycan münaqişəsinə son qoydu. Соответствии с трёхсторонним заявлением Армения вывела свои оккупационные силы. Hərbi əməliyyatların dayandırılmasında Rusiya Federasiyasının prezidenti Vladimir Vladimiroviç Putinin xüsusi rolunu bir daha qeyd etmək istərdim. Bu hər iki tərəfdən minlərlə insanın ölümündən qaçmağa imkan verdi. Üç tərəfli bəyanata muvafiq olaraq Ermənistan öz işğalçı qüvvələrini Azərbaycanın Ağdam, Laçın və Kəlbəcər rayonlarının işğal edilmiş hissəsindən çıxardı. Bundan əvvəl Azərbaycan silahlı qüvvələri 300-dən çox şəhəri və kəndi döyüş meydanında azad etdi. <yibitliyi> Eləlilə artıq qeyd etdim ki, münaqişə hərbi-siyasi yolla həll edildi. Həmçinin üçtərəfli bəyanata muvafiq olaraq Azərbaycanın Qaraqay bölgələr Rusiyə sülh məramları yerləşdirildi. Nəqliyyat kommunikasiyalarının açılması ilə bağlı məsələnin həll edilməsi üçün Rusiya, Azərbaycan və Ermənistanın baş nazirlərinin müavinlərinin həmsədrləri ilə işçi qrup yaradıldı. Azərbaycanın Ağdam rayonunun ərazisində Azərbaycan tərəfi Rusiya-Türkiyə monitorinq mərkəzi yaratdı. Uşli vayny, bolye 150 grazhdan Azerbaycana pogibli, libo poluchili ser'yoznyye uvetchiya. Hazırda Azərbaycanın qarşısında duran əsas problemlər azad edilmiş ərazilərin minalardan təmizlənməsi və dağıdılmış infrastrukturun, binaların, evlərin, Azərbaycan xalqının tarixi abidələrinin bərpasıdır. Muharibədən sonra 150-dən çox vətəndaş minaya düşərək həlak olub, yaxud ciddi xəsarətlər aldı. Ermənistan minalanmış sahələrin tam xəritələrini bizə verməkdən imtina edir. Azərbaycanə verilmiş az sayda xəritələrin dəqiqliyi təqribən 25%-dir. Azad edilmiş ərazilərdə təqribən 30 illik işğal dövründə demək olar ki, bütün binalar və tarixi abidələr dağıdılıb. Воставшихся двух полуразрушенных оккупанты держали свиней и коров намеренно оскорбляя чувства мусульман. Azad edilmiş ərazilərdəki 67 məsciddən 65-i tamamilə dağıdılıb. Qismən dağıdılmış qalan 2 məsciddə işğalçılar donuz və inək saxlayır. Müslümanların heysiyyətini qəsdən təhqir edirdilər. Füzuli şəhərində və Füzuli rayonunun bütün kəndlərində binalar və evlər 100% dağıdılıb. Где размещались военнослужащие вооружённых сил Армении? Ağdam şəhərində və Ağdam rayonunda da eyni vəziyyətdir. Ağdam şəhəri Qafqazın Hiroşiması adlandırılır. Cəbrayıl rayonunda cəmi 2 binə sağlamat qalıb. Orda Ermənistan silahlı qüvvələrinin hərbi qulluqçuları yerləşirdi. Zəngilan, Qubadlı, Laçın və Kəlbəcər rayonlarında da oxşar vəziyyətdir. Şuşa şəhərində işğala qədər mövcud olan 17 məsciddən 16-sı Ermənistan tərəfindən dağıdılıb. Bir məscid tolerantlıq nümayiş etdirmək üçün saxlanılıb və İrandan olan qondarma mütəxəssislərin köməyi ilə onu fars məscidi kimi təqdim etməyə cəh göstərilib. Evlər və ictimai binalar kərpiz-kərpəç, daş-daş sökülüb, Ermənistana və İrana satılıb. Та кого наследие вандализма, ученённого на территориях Азербайджана. Также нанесён огромный ущерб природе. Азербайджан arasında vandallizmin izləri belədir. Təbiətə çox böyük ziyan vurulub. 60 min hektara yaxın meşə qırılıb, dağıdılıb, Ermənistan'a və İrana satılıb. Qızıl yataqları və digər təbii ehtiyatlar qanunsuz istismar edilib. Transsərhət oxçuçay çayı bir Avropa şirkətinin iştiraki ilə sistematik olaraq çirkləndirilirdi. Bu da artıq nüfuzlu beynəlxalq ekspertlər tərəfindən təsdiq edilmiş ekoloji fəlakətə gətirib çıxarıb. Что привело к экологической катастрофе, подтверждённой уже авторитетными международными экспертами. İşğal edilmiş ərazilərdə real mənzərə belədir. Azad edilmiş ərazilərdə 1 ildən az müddətdə bir çox ölkələrdən olan minlərlə siyasətçi, diplomat və jurnalist, o cümlədən həm dəb ölkələrin nümayəndələri bunları görüblər. Azərbaycan İranla dövlət sərhəddinin təqribən 30 il müddətində Ermənistanın nəzarəti altında olmuş 130 kilometrlik hissəsində nəzarəti ötən bir ildə bərpa edib və beləliklə İrandan Azərbaycanın Cəbrayıl rayonundan keçməklə Ermənistana və daha sonra Avropaya narkotrafik marşrutunu bağlayıb. Azərbaycan-İran sərhəddinin digər sahələrində bizim tutub saxladığımız heroinin həcmi əvvəlki illərin müvafiq dövrü ilə müqayisədə 2 dəfə artıb. Boy deməkdir ki, təqribən 30 il müddətində Ermənistan İranla əlbirə olaraq Azərbaycanın o vaxt işğal altındakı ərazilərindən Avropaya narkotrafik üçün istifadə edib. По сравнению с аналогичным периодом предыдущих лет вырос в два раза. Это говорит о том, что на протяжении около 30 лет Армения в сговоре с Ираном Mən işğal illərində dəfələrlə bəyan etmişdim ki, işğal olunmuş ərazilərdən narkotrafik məqsədi ilə və beynəlxalq terrorçuların hazırlanması üçün istifadə edilir. Bu gün bu sübut edilmiş faktdır. Используется для наркотрафика и подготовки международных террористов. Сегодня это доказанный факт. Xətelbə qasnuc sö vaprosu tak nazivayemih v kavıçqah armyaniskih voinoplennyh Belod Londonland Erməni hərbi əsirlər məsələsinə də toxunmaq istərdim. Azərbaycan müharibə dövründə tutulub saxlanılmış bütün hərbi əsirləri Ermənistanın Azərbaycanlı hərbi əsirləri bizə verməsindən daha əvvəl verib. Üç tərəfli bəyanat imzalanandan 2 həftədən çox sonra, keçən il noyabrın axırlarında 62 nəfərdən ibarət təxribat qrupu Ermənistanın Şirak regionundan Azərbaycan silahlı qüvvələrinin arxa hissəsinə, artıq işğaldan azad edilmiş ərazilərində təxribatlar törətmək üçün göndərilmişdi. Azərbaycan hərbi qulluqçuları həmin qrupu tutaraq tərk silah etdi. Bələtli Beynəlxalq konvensiyalara müvafiq olaraq bu təxribatçılar hərbi əsir hesab edilə bilməz. Müharibə və münaqişə tarixdə qaldı. Biz ərazi bütövlüyünün qarşılıqlı tanınması şərti ilə sərhədlərin delimitasiyasına dair Ermənistanla danışıqlara başlamağa hazırıq. Həmçinin Ermənistanla sülh sazişinə dair danışıqlara başlamağa hazırıq. İ готовы также начать переговоры по мирному соглашению с Арменией. Azərbaycan qəlib ölkə kimi münasibətləri normallaşdırmağa hazırdır. Ümidvaram ki, Ermənistan rəhbərliyi bu tarixi şansı əldən verməyəcək. Diqqətinizə görə sağ olun. Спасибо за внимание. Qısa və məzmunlu çıxışınıza görə sizə minnətdaram.